Kərbəladan öyrəndiyimiz dərslərdən biri də şücaət və cəsarət dərsidir. Biz bu neçə gündə Kərbəlada İmam Hüseyn ağa ilə vuruşan və İmam Hüseyn ağa ilə yanaşı olan hər iki tərəfin xüsusiyyətləri barəsində qısa da olsa danışdıq. Kərbəla şəhidlərinin, qəhrəmanlarının digər bir xüsusiyyəti şücaət xüsusiyyətidir. Şücaət nədir? Əxlaq alimləri deyir, insanın bir şəhvət qüvvəsi var, bir də qəzəb, digər hisslər də var. Xüsusilə şəhvət hissi ilə qəzəb hissini əsas bilirlər. Əgər insan öz şəhvətini kontrol edərsə, digər hisslər də demək olar ki, onun tərkibindədir. O, iffətli insan hesab olunar. İstər bu, qarın şəhvəti olsun, onu kontrol edərsə, tənzimləyərsə, o insan iffətli insan sayılar. İstər şan şöhrəti olsun, istər tamah hissini olsun, bütün bu hisslər qayıdır insanın şəhvət hissinə. Qarşısında bir hiss də var, qəzəb hissi. Əgər insan öz qəzəb hissini kontrol edə bilərsə, nəzarətini ala bilərsə, o insan şücaətli və cəsarətli insandır. Bəzən qəzəb həddini aşmaq istəyir. Ağlın nəzarətindən çıxmaq istəyir. Bu dəlilikdir. Bu şücaət deyil. Ağıl qəzəb hissini idarə edərsə, onda o idarə olunan qəzəb şücaətə çevriləcək. Siz Əbəlfəz ağa haqqında çox eşitmişsiniz. Nə qədər də danışsaq azdır. Amma görün, baxın, bir insan ki, bir şücaətli, cəsarətli, qəhrəman ki, bu qədər qəzəb hissinə sahib idi, şücaətli idi, cəsarətli idi, bununla belə Kərbəlada bir an belə İmam Hüseyn ağanın göstərişindən, əmrindən qırağa çıxmır. Düşmən hər tərəfdən hücum edir, yaxınlarını, Əbəlfəz ağanın yaxınlarını şəhid eləyir. Adi halda ola bilsin insan səbr eləyə. Görəndə ki, mənim əzizimi, yaxınımı, qardaşımı, oradakı şəhid olanlar hamısı yaxın insanlar idi. Ya qohum idilər, ya da yaxın möminlər idilər. Əbəlfəz ağa bu şəhadətlərə şahid idi. Düşmən tərəfindən olan həqarətlərə, hörmətsizliklərə, bütün bu cinayətlərə şahid idi. Bununla belə öz qəzəb hissini cilovlaya bilirdi. Bu, özü şücaətdir. Bu arada da danışacağım. Özü şücaətdir. Əşcəun nəs mən qaləbə hava, əleyhissalam deyir, öz nəfsinə hakim olan insan ən şücaətli insandır. Alimlər şücaəti bir neçə qismə bölürlər. Bir əqli şücaət var. Əqli şücaət nədir? Bəzi insanlar düşünmürlər, tənbəllik edirlər. Düşünmək bəzi insanlara ağır gəlir.
Allah Kur'an-ı Kerim'de hiçbir ayette demir ki sizin ağlınız yoktur. O ayelerde ki insanları Allah kınıyır. O ayelerde insanları düşünmemeyde kınıyır. Düşünmeye çağırır. Tefekkür edin. Niye tefekkür etmirsiniz? Niye düşünmürsünüz diyerek buyurur. Demir ağlınız yoktur. لَعَلَّكُمْ تَعْقِلُونَ لَعَلَّهُمْ تَتَفَكَّرُونَ Belki düşünəsiniz, belki Kur'an'da müxtəlif ayələrdə deyir, niyə düşünmürsünüz? 82. ayədə Nisa surəsində deyir ki, Kur'an Allah tərəfindən nazil olub. وَلَوْ كَانَ مِنْ عَنْدِ غَيْرِ اللّٰهِ لَوَجَدُ فِي اخْتِلَافًا كَثِيرًا Eğer Allah tarafından olmasaydı, onda çoxlu uyğunsuzluqlar və ziddiyyətlər görərdiniz. اَفَلَا يَتَدَبَّرُونَ الْقُرْآنِ Niyə düşünmürsünüz? Niyə təfəkkür etmirsiniz? اَمْ أَلَى قُلُوبٍ اَقْوَالُهَا Çünki qəlblərinizə qıfıl vırılıb. Keçən dəfə mən bir hədis oxudum. Peyğəmbərimiz buyurur, imamlardan o hədis nəql olub. Ya alimsiniz, ya şagird tələbəsiniz, alimlərin ətəyindən yapışıbsınız. Yəni, ya düşüncə özündəndir, düşünürsünüz, təfəkkürünüz var, ya da təfəkkür öyrənirsiniz, elm öyrənirsiniz, kör-körana hərəkət etmirsiniz. Ya da dedi, heç düşüncəsi olmayan, ixtiyarı, iradəsi olmayan bir kütləyə bənziyirsiniz. Bəzi insanlar düşünmürlər. Düşüncə özü şücaət istəyir, qorxur. Bugün dünyada ümumiyyətlə bütün bəşərə belə bir mənfi fikir təlqin olunur ki, siz bacarmazsınız. Bizdə olan ağıl sizdə yoxdur. Bizim bildiyimizi siz bilə bilməzsiniz. Dünya səviyyəsində bu təbliğ olunur. Və təəssüflər olsun, müəyyən qədər də insanları inandırıblar buna. Hətta dövlətləri inandırıblar. Biz fərqli insanlarıq, biz bunu düşünə bilərik. Biz bunu anlaya bilərik. Siz anlaya bilməzsiniz. Siz düşünə bilməzsiniz. Amma biz keçmişə baxanda görürük ki, bizim böyük dahilərimiz olanda, nəhəng alimlərimiz olanda, xüsusilə bu Avropa qaranlıq, zülmət qaranlıq dövrünü yaşayırdı. Və mən bu bəhslərə gedmirəm. Bizim Nizamimiz, Füzulimiz, Şeyx Tusimiz, İbn Sinamız olanda bunlar 15-ci əsrdə Avropada intibah dövrü başlayıb, yəni oyanma dövrü. Bizimkilər oradan qabaqdır. Kim yoxdur. Amma bunu təlqin eləyiblər, bunu şərqlilərə, xüsusilə müsəlmanlara təbliğ ediblər. Kökündə nə durur? Kökündə şücaətsizlik. Sən mömin kitabı oxuyursan, Quranı oxuyursan, səndə bu cəsarət olsun ki, başa düşərəm. Niyə başa düşmərəm ki? Mən də insanam da. Bir kitab mütaliə eləyəndə başa düşmürsənsə, tez qoyma yerə. Buna deyirlər, əqli qorxaqlıq. Sən ağlıma inanmırsan. Əqli şücaətin yoxdur. Oxu, axırına qədər çıx. İkinci dəfə oxu. Gör sən, şuurlu insansan ya yox. Gör sənə Allah o ağlı verib ya yox. Nə tez qoyursan yerə? Alimlərdən biri deyir, mən getdim Nəcəfə, yaşım biraz keçmişdi. Gəldim, dərs oxuyam, oxuyurdum, yadımda qalmırdı. Amma çox istəyirdim, alim olum, dini anlayım, əhl-i beyt yolunu, Qur'anı insanlara çatdırım. Gəldim ağanın hərəminə, Nəcəfə. Oturdum zirehin yanında.
ağanın zirehindən yapışdım, öptüm, ağladım. Dedim, ağa, mən oxuyuram, öyrənə bilmirəm. Deyir, bu alda gördüm bir qarışqa, götürüb bir ağzında çöptür, qalxır bu stulbadan yuxarı, stundan yuxarı qalxır, harasa yetişib qoymaq istəyir, indi hədəfi var. Deyir, qalxır, onun ağzından düşür, yenidir, düşür aşağı, onu götürür. Saydım 700 dəfəyə qədər, bu qalxdı, axırda qoydu ora, deyir. Deyir, oradan başa düşdüm ki, ağa mənə demək istəyir, get, hələ sən 7 dəfə oxumayıbsan, bu qarışqa bu canıyla 700 dəfə bu sütuna qalxdı, düşdü 700 dəfə. Baxın, biz Quranda oxuyuruq Ənkəbut surəsinin sonuncu ayəsində Allah Taala buyurur Vəllədinə cəhədu fina lənəhdiyənəhum subulənə. Hər kəs yolumuzda çalışsa, onu düz yola hidayət edərik. Çalışsa, hidayət edərik. Bütün sahələrdə. Bütün sahələrdə. Allah vədə verib Quran-ı Kərimdə. Mən kənə yuridul acilətə, accəlnə ləhu fiyhə mə nəşəli mən nurid. Kim dünyanı da istəsə, dünyanı da ona verərəm. Və mən əradəl ahirətə, və sa'ləhə sayəhə, və və müminun, fə uləqə kənə sayihun məşğura. Ahirəti də biri istəsə, Allah'a xatir istəsə, onu da verərəm. Amma sa'ləhə sayəhə, çalışasan, İdman sahəsində çalışmalısan, digər sahələrdə çalışmalısan, elmdə də, imanda da çalışmalısan, ruzidə də çalışmalısan. Gəlib çıxmışıq Rusiyaya, gəlmişik bu şəhərdə məskunlaşmışıq. Nə üçün? Hərənin bir səbəbi var. Ümumi səbəb budur ki, ruzi dalınca gəlmişik. Bu səbəb olub gəlmişik. Sabah Allah'a sən deyəndə ki, Allah mən başa düşmədim, anlamadım. Bilirsən nə deyəcək bizə? Deyəcək sən çörək qazanmaq üçün nə etdin? Deyəcək sən getdim, dükan açdım. Deyəcək sonra nə elədin? Alınmadı, getdim, rayonda açdım. Sonra nə elədin? Sonra heç nə, gördüm alınmır, gəldim Bakıya. Sonra çalışdım, vuruşdum, axırda gəldim, filan şəhərdə məskunlaşdım, əldə elədim, hədəfimə çatdım. Çalışdım, qazandım. İndi sənə mən sual verirəm, bu ayəni anlamadın. Sən nə vaxt bir kitabxanaya getdin? Nə vaxt bir bu ayəni başa düşmək üçün çalışdın? Bir mənədir. O sənə lazım idi, ona yetişdin. Hədəfin o idi, yetişmişsən. Axı, bunun üçün çalışmayıbsan. Bir kitabın vərəqini oxumayıbsan. Sən Qur'anı bir dəfə başa düşmək üçün və ona əməl etmək üçün oxumadın. Oxuyanların da bir çoxları, mən bilim, başqasından üstün olum deyə oxuyur. Başqasına mən öyrədim deyə oxuyur. Başqası yanında ağıllı görünüm deyə oxuyur. Və nə vaxt sən başa düşmək, anlamaq və insan olmaq üçün oxudun bu ayəni, sən başa düşmədin. İmam Əli əleyhissalam buyurur, Əşcəun nəs min ləbib, mən ləbibun. Düşünən, təfəkkür eləyən insan ən şücaətli insandır. Bir nəfər gəldi sufilərin məclisinə öz ulağı ilə, üzr istəyirəm ifadəmə görə. Gəldi, girdi, heyvanı verdi ora, bir nəfər də nəzarət eləyirdi. Kərvansara kimi. Gəldi, girdi içəri, gördü bu sufilər də oxuyur. Onların da xüsusi bir mərasimləri var, ayinləri var. Bu da başladı oxumağa onlarla. Bilmir nə deyirlər, nə deyirlər, nə təkrarlayırlar. Bu da başladı onu təkrarlamağa. Bunlar da deyirdilər ki, üzr istəyirəm, ulaq getdi, ulaq getdi. Bir də çıxdı, gördü ki, ulaq yoxdur. Sən demə, bunlar aylar imiş burada o zikirləri eləyirmişlər. İndi bunu mən o dastan kitablarından sizə deyirəm.
Bunlar acımışlar, bunlara bir heyvan lazım. Bunu kesip yiyebilirler, bu da tekrar edirler ki, bu da ulağı getirdi, bu da tekrar edir onu. Niye? Çoxları belədir hayatta. Bunun ulağını aparırlar, bunun qatırını aparırlar, bunun atını aparırlar, buna bir söz deyiblər, o da tekrar edir da. Düşünmədən, təfəkkür etmədən, axırı belə olur. Bir gün bir kapıda duran gördü, sarayın həyətindən biri at arabasıyla çölə çıxmaq istəyir, arabacadan çölə çıxmaq istəyir. Gəldi yoxlamağa at arabasını, gördü içində məişət tullantısıdır. Hey gəzdi bunun içində, gördü heç nə yoxdur, bunlar boşaltdı. Dedi, nə aparırsın? Dedi, heç nə. Görürsən də heç nə aparmıram. Bu yol verdi, bu keçdi, amma bunun üçün sual oldu ki, bu nə aparmaq istəyirdi? Tapa bilmədim mən. İkinci gün də belə təkrarlandı. Axtardı, gördü elə bu vəhşət dolantısıdır. Üçüncü gündə, dördüncü gündə, beşinci gündə, axırda dedi, bir fasilə verim. Bəlkə çox onun üstündə nəzarət qurmuşam. Bu aparmaq istədiyini hardasa gizlədir, ya aparmır. Bir fasilə verim, bunda bir rahatlıq yaransın, arxayınlıq yaransın, bəlkə tuta bildim bunu nə aparır. Bir müddətdən sonra yenidən nəzarət etdim və axtarışa başladım, gördüm yenidən mən. At arabasıdır, məişət olandısın. İllər keçdi, o da işdən çıxdı, mən də işdən çıxdım, çağırdım onu, dedim mənə bax, işlər qutarıb. Sən nə aparırdın orada? Dedi, heç nə aparmırdın. Dedi, o nətər yenə heç nə aparmırdın? Axır, sən arabayla, deyir, mən arabanın özünü aparırdım. Ay yazıq, sən xəbərin yox idi. Mən səni aldadırdım o məişət dolantıları ilə. Bax, bəzən bizə sağı göstərib soldan aparırlar. Qardaşım, sən başı qatırlar. Bu vahabilərə baxın, bunların başını qatıblar müəyyən məsələlərlə. Daha bilmirlər ki, bunların ömrünü aparırlar. Bunların cavanlığını alırlar. Lazım olan da aparıb Suriyada qanın da səpirlər. Nəyə görədir bu? Çünki onun o ağılsız, işləməyən başını qatıblar bu zirzibilə. O bilmir ki, at arabasını aparırlar burada. Siyasətdə belədir. Düşüncən olmasa, təfəkkürün olmasa, sənin ömrünü belə sərf eləyərlər. Əli əleyhissalam bilirsiniz nə deyir? Deyir ki, Əli əleyhissalam bu ifadəni işlətməsəydi, bunu işlətmək çox çətin olardı. Keçmişdə ulağı bağlayırdılar dəyirman daşına. Dəyirman daşı fırlanmalıdır, ulaq onu fırladırdı. Bir müddətdən sonra ulaq da başa düşürdü, nə qədər dağılı olmasa, baxırdı, gördü, öz başıma fırlanıram da, dayanırdı. Hərəkəti saxlayırdı. Ona görə gözünə bir parça bağlayırdılar ki, o elə bilsin yol gedir. O elə bilsin məsafət qət eləyir. Əli əleyhissalam deyir ki, savadsız, düşüncəsiz namaz qılan o ulağa bənziyir ki, gözü də bağlıdır. Sən elə bilsən cənnətə yaxınlaşırsan, təfəkkürün yoxdur. Sən düşə bilərsən, Yezidin qoşunundan ola bilərsən. Sən İbn-i Zübeyrin də qoşunundan ola bilərsən. Çünki sən düşüncən yoxdur, sənin təfəkkürün yoxdur, fikirləşmirsən, oxumursan. Sən bir dəfə millətçi ola bilərsən, bir dəfə təriqətçi ola bilərsən. Ümmətçi də ola bilərsən, təsadüfən. Çünki özün seçmirsən sən bir şeyi. O daim ola bilməz, o sabit ola bilməz. Gələ özün seçəsən. Ona görə də uşaqlara təlim tərbiyə verəndə qoyun, özləri seçsin uşaqlar. O özü seçsin. Ev yoxdur, səhv seçsin. Onun səhv seçməyi, ay validin, sənin düz seçməyindən daha yaxşıdır. Qoy paltarını özü seçsin. Qoy yeməyini özü seçsin. Nəzarətlə də. Qoy dostluğuna da özü seçsin, nəzarət elə. Elə bununla dost olmalısan, bu paltarı geyinməlisən, bu məktəbə girməlisən, bu qızı almalısan. Bütün bədbəxtliklər buradan başlayır. Hər şeyi ata, valideyn eləyir, bu da robot kimi bir şeydir, bunda düşüncə yoxdur. Bu, indiyə qədər öz paltarını seçməyib, öz dostunu seçməyib. Ona görə də o, validən olmayandan sonra bu bilmir nə eləsin. Düşünmək, təfəkkür etmək, seçim etmək qabiliyyəti bunda yoxdur. Görürsünüz bəziləri, indi dünyada bu
belədir. Burada mən deyirəm, bunun kökü bilsən, buna qayıdır bu düşüncəsizliyə. Biri dünyanın o başında saçını belə qıxdırır, görürsən ki, bir dəstədə belə qırxır. İndi ona gəlib desən ki, sən ağıllısan, yox oradakı o birinci. Nə deyəcək? Deyəcək, mən ondan ağıllıyım. Əslində demək istəyir, o məndən ağıllıdır. Əməli ilə deyir, o məndən ağıllıdır. Dili ilə nə deyir? Dili ilə deyir, mən ondan ağıllıyım. Yox. Sən əslində əməldir, əməlində deyirsən ki, o məndən ağıllıdır. O bir, yırıq, yırtıq şalvar geyinir, bu da onu geyinir. Niyə? Çünki deyir, o məndən ağıllıdır. O belə yemək yiyir, bu da belə yiyir. Görürsün, necə bizim millətin içində müəyyən insanların mədəniyyətini, adətini dəyişiblər. Olur, dindirəndə deyir, mən millətçiyəm, mən vətənimi çox istəyirəm. Vətənini istəyən öz dilini qoruyar. Vətənini istəyən öz geyimini qoruyar. Vətənini istəyən öz toy mədəniyyətini qoruyar. Vətənini istəyən öz yas mədəniyyətini qoruyar. Sən hamısını verirsən, əcnəbi mədəniyyətini qəbul edirsən, sonra isə mən vətəni çox istəyirəm. Vətən nədən ibarətdir ki? Sənin dilindən, sənin tarixindən, sənin mədəniyyətindən. Sən bugün dinivi əlindən ver, sonra deyinəm, mən vətəni çox istəyirəm. Vətən bunlardan ibarətdir. Vətən bunlardan ibarətdir. Ona görə də şücaət deyiləndə, təkcə hərbi şücaət nəzərdə tutulmur, əqli şücaətdə. Biz gərək özümüzə bir insan kimi baxaq, özümüzə ağıllı, şuurlu bir varlıq kimi baxaq. Allah İbn-i Sinaya, Şeyx Tusiyə verdiyi o ağlı sənə də verib. Ola bilsin istedadlar fərq eləsin. Amma elə o istedadda olan insanlar da var. Sən niyə özüvə aciz baxırsan? Niyə özüvə kiçik baxırsan? Niyə düşünmək cəsarətini özüvə vermirsən? Ona görə sığıntı Allah yaradır. Mən o dörd divar arasında olanda orada gördüm. Bəzi qardaşlar, indi orada həbsdə olanlar elə şeylər bacarırdılar. Dedim, bunu çöldə öyrənmişəm, ya deyil, burada öyrənmişəm. Bunu çöldə niyə öyrənə bilmirdi? Çünki sıxıntı yox idi, məhdudiyyət yox idi. Məhdudiyyət olanda, sıxıntılar olanda insanın istedadları üzə çıxır. İnsan düşünməyə vadar olur, təfəkkür etməyə vadar olur. Bəzi məqamlar var, düşüncəsizliyi orada özünü çox göstərir. Çox qabarıq şəkildə, çılpaq şəkildə özünü göstərir. Bir nümunəni göstərəcəm sizə. Çox açıq şəkildə bilinir ki, burada düşüncə yoxdur. Hatəm tayini eşidibsiniz. Onun bir oğlu var idi, Ədi adında. Əhl-i Beyt tərəfdarlarından olub. Üç oğlu Siffin döyüşündə ağa tərəfindən vuruşurdu. Üç oğlu. Və üçü də şəhid oldu. Həqiqətən də iman istəyir, əqidə istəyir ki, insanın üç oğlu ola, üçü də öz imamı yolunda şəhid ola. Muaviyə bilirdi bunu. Təsirli insandır. Hatəm Tayi məşhurdur səxavətdə. Ərəb ədəbiyyatını oxusanız, İslam tarixini oxusanız bilərsiniz ki, oxuyanlar bilirlər, Hatəm Tayi yəni kim? Tanınmış bir nəsil, tanınmış bir şəxsiyyət. Muaviyə ədini gördü, Muaviyədir, adı üstündədir. Muaviyə istədi bir fitnə alovlandırsın. Dedi, ədi, Həzrəti Əli, indi mən Həzrəti Əli deyirəm. Həzrəti Əli sənin barəndə insafsızlıq etdi, sənə zülm etdi. Dedi, nə zülm etdi mənə? Dedi, Əlinin iki oğlu Siffeyndə idi, sənin də üç oğlun. O oğlanlarını qorudu, saxladı, sənin üç oğlun da Siffeyndə şəhid oldu. Burada ağıl çıxır, burada ağıllı insan məlum olur. Sən ağıllısan ya yox? Ədi dedi, Muaviyə, Həzrəti Əli mənə zülm etməyib, mən Əliyə zülm etmişəm. Dedi, necə yəni sən Əliyə zülm etmişəm? Dedi, mən zülm etmişəm ki, Əliyini şəhid etdilər, mən hələ yaşayıram. Mənə zülm eləməyib. Mən Həzrəti Əliyə zülm etmişəm, mən gərə öləydim o qalaydı. Əli əleyhissalam şəhid olub, mən
Hələ qalıram. Mən ona zülüm eləmişəm. Baxın, bunun ağıldır. Təfəkkürün nəticəsidir. Düzdür, iman da yanında olmalıdır. İman da təfəkkürsüz, dedi Həzət Əli. Aqibəti ara aparıb çıxardır. Xəvaric olar insan. Təfəkkür olmalıdır. Başa düşməlisən. Anlamalısan. Mən bu misalı demişəm, bir də yerdir deyim. Baxın, Musa Peyğəmbər Bəni İsrailə möcüzə göstərdi. Bəzilər deyir, Allah niyə möcüzə göstərmir? Quran möcüzədir. Amma bugünkü bəşərin şuurlu olması üçün göndərilən bir möcüzədir. Musa Peyğəmbər Fironu dəryada Nil çayında batırır, vədə vermişdi. İllər keçir bu vədənin üstündən, vədə həyətə keçirilir. وَجَاوَزْنَا بِبَنِي إِسْرَائِلَ الْبَحْرَ فَأَتَوَ عَلَى قَوْمٍ يَاكُفُونَ عَلَى أَصْنَامٍ لَهُمْ Nil çayını onları keçirtdi, Firon orada suda boğuldu. Gəldə gördülər ki, ah, bu kətdə bir dəstə insan bir dəstə istiaş edir, dedilər Musa Peyğəmbər, ec əllənə ilahın kəmələhum aliyyə. Musa bizim üçün də bir bütdən düzəldə. Nə ol, nə yaxşı bunlar, bir dəstə istiaş edirlər, bizim də bütümüz olaydı. İzaha ehtiyacı yoxdur bu hadisələrdən sonra, bu möcüzələrdən sonra. Amma sehirbazlar məmləkətin hər yerindən dəvət olunanda o Musa Peyğəmbəri məqlub etmək üçün, sehirbazlar da sehir göstərir, Musa Peyğəmbər də Allahın izni ilə möcüzə göstərir. Nə olur? Əl-Əl-Əsəl Nəhcülbağada deyir, Quranı ayənin təfsirində. Deyir, Musa özünə görə qorxmadı. Quranda deyir ki, Allah Teala Musa qorxma gənə, innəki əntəl əla, sən ucasan. Əl-Əl-Əsəlam bir nəhcül vələqədə, ləm yucis Musa xifətən əla nəfsi, bəl əşfəqə min duvalil dalal və qələbətil cuhal. Deyir, Musa canına görə qorxmurdu. Musa qorxdu ki, birdən bu nadanlar, savadsızlar möcüzə ilə seyr arasında fərq qoya bilməzlər. Bundan qorxurdu. Seyrbazlar nə dedilər? Biz amənna bi rəbbil aləmin, Rəbbi Musa və Harun. Biz aləmlərin Rəbbinə iman gətirdik. Musanın və Harunun Allahına. Firon orada başladı, dedi, ləuqatta ənnə əydiyəkum varculəkum min xilafin. Sizin əlinizi, ayağınızı çarpaz kəsərəm. Onlar dedi, la dayır, innə ilə Rabbinə münqəlibun. Eyb yoxdur, biz Allaha sarı qaydırıq. Baxın, bunlar şəhadətə razıdırlar. Şəhid olurlar. Amma yolundan əl çəkmir. Niyə? Çünki o bilirdi, Seher nədir, möcüzə nədir? O anladı, o başa düşdü, o qandı. Ona görə deyir ki, məni öldürürsən, asırsan, nə edirsən etmən bu yoldan çəkinən deyiləm. Bu şuurlu şəkildə, ağıllı şəkildə bunlar iman gətirdilər. Gözü açıq. İkinci şücaət, əxlaqi şücaətdir. Əxlaqi şücaət nədir? Ona oğul deyərlər ki, biri durub haqqına girir, Və qarşı tərəf səhv etdiyini başa düşür, bu da onu əff eləyir, onu keçir. Birinci səbr eləyir, ikincisi də o başa düşüb səhvini anlayıb tövbə etmək, güzəşt ona olunmasını istəyirsə, sən də onu qabul eləyəsən. Buna deyirlər, əxlaqi şücaət. Əl-Əl-Əsəlam deyir, Əş-şücaətü səbru saatin. Şücaət bir saat səbr etməyə deyilər. İndi elm üçün bir saat səbr elə. İbadət üçün məclisdə oturubsuz. Bu şücaətdir insan otura. Bəli, Əhl-i Beyt məclisində səbr eləyə. Əşşəun nəs mən qələbəl cəhlə bil xilm. Şücaətli insan, ən şücaətli insan odur ki, belə nadanlılar qabağında, cahillər qarşısında həlim ola, səbirli ola. Təmkinli ola, ən şücaətli insan budur. Və izə xatabahumun cahiluna qalu səlama. Nadanlar sizə hörməsi eləyəndə deyin, səlamun aleykum. Döyüşdə, Kərbalada, İmam Hüseyn ağaya Təmim ibn-i Qahtabah hücum elədi. Özdə şuar deyirdi, rəcəl oxuyurdu, at üstündə gəldi imama sarı. Atı büdürədi, özü atın belindən düşdü yerə. Ağa gəldi baş üstünə, baxdı, düşüb əlində də, qılınc da əlində.
Dedi, məndən nə istəyirsən? Sən üçün nə eləyim? Dedi, bağışla inan məni, mən bu qədər hörmətsizlik etdim və qılınc çəkmişəm, indi də yıxılmışam. Məni bağışla, qoy qayıdım gedim. Qayıtdı, yenidən mindi, ata yenidən hücum elədi. Və hücum elədi, ikinci dəfə ağanın əlinə düşəndə, ağa istəyirdi bağışlaya, axı əhl-i beyt, imam gəlib, insan öldürməyə gəlməyiblər ki. Bəzən İmam Əleyhisselama bəziləri döyüşdə etiraz elədi, onlar suyun qabağını kəsiblər, biz niyə suyun qabağını kəsməyək? Baxın, əhl-i beytin məktəbi bundan ibarətdir ki, biz mərdliyə eləyərik, qoy mərdlər bizə tərəf gəlsinlər. Biz namərdliyə edib, namərləri özümüzə tərəf çağırmarıq. Mən suyun qabağını kəssəm, o tərəfdən suya görə mənə tərəf gələn insan namərd insandır da. Sən o tərəfdə idin, mənə tərəf suya görə gəldin də, sən namərd insansan ki, gəlirsən bu tərəfə. Mən su verirəm, suyun qabağını açıram ki, qoy mərdlər oyansınlar, qoy onlar gəlsinlər tərəfimə. Bu əhl-i beytin yoludur. Təmiz adamlar, pak adamlar. İmam Əli Hüseyn ağa, İmam Hüseyn ağa ikinci dəfə bunu buraxdı, yaralanmışdı. Dedi, nə eləyim sən üçün? Dedi, çağır məni aparsınlar, iki qıçım da sınıb. O, özü verdi, çıxapam gedin. İnsanı təhqir eləyə biri, biri insanın haqqına görə orada səbirli olasan, Peyğəmbərimiz buyurdu, ən şücaətli insan o daşları, ağır yükləri qaldıranlar deyil, kəndir üstündə gedən deyil. İndi görürsünüz də dünyada dəyər nə eləyiblər də? Biri kəndir üstündə gedir, ha, o, məsələn nə? Ha, biri kəndir üstündə gedəndə nə olur? Ya məsələn, biri 200 kilo daş qaldıra, nə olar? Demirik, bu haramdır. Amma yəni, bu insanın dəyərini göstərmir. İnsanın dəyərini göstərən onun əxlaqıdır, onun imanıdır, onun ədəbidir, onun savadıdır. Peyğəmbərimiz buyurdu, sizin içərinizdə ən güclü insan qəzəblənərkən haqqı deyən insandır. İnsan qəzəblənəndə hisslər onu badar eləyir, görürsən ki, kobudluq eləyir, nalayıq söz işlədir, haqsızlıq edir. Deyir, ən güclü insan odur ki, qəzəbli olanda o batil söyləməyə. Haqq sərhədindən çıxmıyor. Çoxlu mən nümunələr yazmışam, vaxtım azdır, keçirəm bu əsli mətləbə gəlib çatım. Üçüncü, əşcəunnas əsxakum. Sizin içərinizdə ən səxavətli insan, ən şücaətli insandır. Səxavət istəyir insan pulunu başqasına versin. Əslində, Quran gözü ilə baxsaq, Tövhüd gözü ilə baxsa, Quran deyir, və min marazaq nahum yunfiqum. Bizim sizə verdiyimiz maldan verin. Yəni, bir mömin əlində olan imkanı Allahın ona verdiyi imkan kimi görər. Allahın ona verdiyi əmanət kimi görər. Və atuhum min malillahi ləzi atakum. Allahın sizə verdiyi maldan verin. Həzəti Əbəlfəz ağa gecəsidir. Bu neçə dəqiqədə biz ağa haqqında danışaq. Baxın, Ümumiyyətlə, Mədinə, Məkkə, Küfə fəzası o qədər təbliğatlarla zəhərlənmişdi ki, İmam Hüseynin yanında qalmaq üçün insanın güclü düşüncəyə, bəsirətə və imana ehtiyacı var idi. Dərin düşüncəsi olmayan, Və zəngin imanı olmayan bir şəxs İmam Hüseyni müdafiə edə bilməzdi. Elə təbliğatlar getmişdi. O dövrün tanınmış və nüfuzlu insanları İmam Hüseyn ağanın Yezidə qarşı çıxmağını məsləhət bilmirdilər. Əlbəttə, müəyyən bir insanları. Niyə məsləhət bilmirdilər? Hərəsinin özünün dəlili var idi. Abdullah ibn Abbas kimi bir şəxs İmam Hüseyn ağaya dedi ki, bəlkə qiyam etməyəsən, Yezidə
qarşı çıxmayasan, öz məsləhətini verdi. Abdullah ibn Zubeyr o tərəfdən. Bütün müsəlman dünyasında belə bir təbliğat gedirdi ki, biz yərək etiraz etməyək. Mən keçən xütbələrdə dedim, onların səhv baxışın nəticəsi idi ki, Yezid nə etdi? Kəbəni də dağıtdı, Mədinə əhlini də 3 gün öz əskərlərini halal etdi. Da bundan böyük faciə? Bundan böyük faciə? Yüzlərlə hafiz-i Qur'anı qətlə yetirdi. Bir söz deyirəm, üzr istəyirəm ifadəmə görə. Yezidin o iç yüzünü açmaq üçün, bugünkü o Yezidin davamçılarının nə qədər batil olduğunu, o fikirlərin nə qədər səhv olduğunu anlatmaq üçün deyirəm, deyir, o qədər haramzada o şeydən sonra doğuldu, say hesabı yox idi. İmam Hüseyin ağa əvvəlcədən bunu demişdi. Bu ki, gəlir hakimiyyətə, bu sizinlə ayrı cür davranar. Bunlar təbliğat apardılar, məsləhət deyil, belə bir mühitdə. İnsan İmam Hüseyin ağanın yanında dura və ağanın sağ əli ola, son damla qanına qədər, canına qədər onun yolunda fəda elə özünü, bu dərin bir bəsirət istəyirdi. Ona görə İmam Sadiq ağa buyurur, Kənə əmmuna Abbas, nafidəl basira. Əmimiz Abbas dərin bəsirət sahibi idi. Adi bir bəsirət sahibi deyil, dərin bir bəsirətə malik idi. Səlbəl iman, sülbəl iman, cahədə mər əbi Əbdillah aleyhissalam. Onda imanın kökü var idi, dərin iman var idi. O sona qədər ona görə də İmam Hüseyin ağa ilə vuruşdu. O da bəsirət lazım idi, ağıl lazım idi, düşüncə lazım idi. Adətən zülüm məsələsində zalimlər elə təbliğ edirlər ki, elə insanları təlqin edirlər ki, bizim sizinlə işimiz yoxdur. Onlar gücləndikcə öz zülümlərini üzə çıxardırlar. Amma avam insanlar, ümumi kütlə elə bilir ki, əgər bu zalimdirsa, ilk günündən elə bütün cinayətləri etməlidir, mən də ona qarşı çıxmalıyam. Yox, ağıl istəyir, dərrakə istəyir ki, anlayasan bu güclənəndən sonra sənə rəhm etməyəcək. Buna ağıl istəyir, buna bəsirət istəyir. O da təəssüflər olsun çoxunda yoxdur. Mən o günləri Churchill'in fikirlərini sizə dedim. Dedilər ki, niyə sən şərqi Hindistanda gedib iş görürsən? Elə Şimali İrlandiyada iş gör. Dedi, iki şey orada var, burada tapa bilmirik. Çoxluğu təşkil edən avam, azlığı təşkil edən xain təbəqəsi burada yoxdur. Orada var, onu yaratmışıq. İçəridən xainlər olmalıdır ki, bizə işləsin və avam kütlə olmalıdır ki, bizi xilaskarı bilsinlər, bizi tanımasınlar. Buna hər kəs başa düşmür. İmam Hüseyin ağa bilirdi, bu Yezid güclənəndən sonra bunlardan nətər davranacaq. Bunu Əbülfəz ağa anlayırdı. Bəli, burada ilahi elm var idi, burada dərin düşüncə var idi. İnsanlar görək Allahın yer üzündə olan höccətini ardıca geçsinlər. Höccət kimi də tanımırsan, pak, ağıl sahibi olan Peyğəmbər nəslini dalıca getməlidirlər. Odur, İmam Sadiq ağa buyurur, əmimiz Abbas dərin bəsirət sahibidir. Ziyarətnamədə deyir, Əşhədu ənəkə ləm təhin və ləm tənqul və ənəkə mədəyitə ələ bəsirətin min əmrik. Biz şəhadət veririk ki, sən heç bir süslü göstərmədin. Heç bir təslimli yüzündən nümayiş etdirmədin. Və sən bəsirət sahibiydin. Elə bir məqamda Şümür ağa üçün əmannamə gətirmişdi ki, orada yalnız Əbülfəz ağa dura bilərdi, o imanın sahibi dura bilərdi. Şimir əmannamə gətirdi, dedi, mən sənin üçün İbn Ziyaddan əmannamə almışam. Sənin mənə qohumluğun çatır, ana tərəfindən qohumluğun çatır. Əmannamə da almışdı. Təəssüflər olsun, bugün hələ kiməsə əmannamə vermirlər. Görürsən ki, kənara çəkilir ki, qoy elə İslamı olsun, digərlərin olsun, mənə olmasın. Əbülfəz yolu bu deyil.
Ağa dedi, sənin sənə də lənət olsun, o əmannamə də lənət, əmannaməyə də lənət olsun, əllərin sənin qırılsın. Bu imandır, bu bəsirətdir, bu əman vəfadarlıqdır, sədaqətdir. Gəlir, suya yetişir, o qoşunu yarır, o istidə suya gəlib çatır. Allah Quran-ı Kerimdə buyurur, biz Taluta əskərlər verdi, Talutu rəhbər seçdi. Onun ətrafında olanlar dəstə-dəstə ayrıldılar. Onları biz axırda su ilə imtihan elədi. Fəşəribu minhu illə qəlilun minhum. Onların da böyük əksəriyyəti sudan içdilər. Onlara demişdi, su içməyin. Bu su ilə, inna Allaha mubtəlikum binəhərim fəmən şəribən minhu fəleysən minni. Allah sizi bir çay ilə imtihan eləyəcək. O sudan kim içsə, o imtihandan çıxmaz, çıxmamış olur. Əbəlfəz ağaya bir qadağa yox idi. Suya gəlib çatanda heç bir qadağa yoxdur. Suyu götürür qaydanda, bəli düşmən bilirdi, ağanın əllərini kəsmək lazımdır. Ağanın əllərini kəsmək lazımdır. Tarix göstərir ki, Əbəlfəz ağa İmam Hüseyn ağaya müraciət eləyəndə heç vaxt öz adı ilə müraciət etməzdi. Hətta qardaş da deməzdi, deyərdi ki, Yəbnə Rasulillah, ey Allahın Rasulunun balası. Deyərdi, Mavlaya, mənim Mövlam, mənim Sərvərim, mənim Ağam, heç vaxt deyir, nəinki öz adıyla, heç qardaşım da deyə çağırmadı. Həmişə Mövlam, Ağam, Peyğəmbər balası kimi deyib, Peyğəmbər balası deyib çağırardı. Həzrəti İmam Hüseyni. Amma deyir, iki qolu kəsiləndən sonra atdan ki yerə yıxıldı, onda və nada bi ala savtihi. Onda deyir, uca səslə ağa çağırdı, dedi, qardaşım, hardasan mənə yetişkinəm. Hər bir qardaş üçün, hər bir şəxs üçün onun güvəndiyi o insan ən dar ayağında diqqətinə gəlir, yadına düşür. Hər bir insan üçün belədir. İnsan kimə güvənirsə, kimi özünə dayaq bilirsə, ən bəd ayaqda onu yadına salır, onu çağırır, ondan kömək istəyir. Əbəlfəz ağa o anda ki, yerə yıxıldı, atdan düşdü. O anda dedi, uca səslə çağırdı, qardaşım Hüseyn, hardasan köməyimə gəl yenən. Baxın, bu məktəb, İman məktəbidir, bəsirət məktəbidir. Əbəlfəz ağa da əgər bu bəsirət olmasaydı, bu canından keçmək, güzəşt etmək olmasaydı, səxavət olmasaydı, o özünü belə fəda edə bilməzdi. Biz dedik, maldan keçmək, bunlar kiçikdir insanın canından keçməsi üçün böyük imana ehtiyacı var.